Это все к нам. Молодцы. Kardeş qeydiyyatdan keçin də zəhmət olmasın. Salamünaleyküm. Sizden sağ olun. Bəli. Sağ olun. Salamünaleyküm. Santem Klubu 5. toplantısına hoş gelmişsiniz. Bu bir yerde bir işinizə dəstək olduğunuza görə minnətdarlığımı bildirirəm sizə. Əsasən də bölgələrdən gələn montajçılara. Hans Boy Azərbaycan şirkətinə də dəstəyinə görə minnətdarlığımı bildirirəm. İndi isə Hans Boy Azərbaycan şirkətinin nümayəndəsi Ülgün Oğruzov bura dəvət edir. Gəl, rahat ol. Siz, sizi burada görməyə çox şadır. Mənim adım Gülbidir, Oğruzov Gülbidir. Mən Hans Broy Azərbaycanın, Hans Broy şirkətinin Azərbaycan nümayəndəliyində işləyirəm. Bugünkü tədbirdə mənimlə yanaşı nümayəndəlik rəhbəri Fuad bəy də iştirak edir. Tədbirin gündəliyinə yəqin ki, tanış olmuşsuz hər kəsin qarşısında var. Səsim yaxşı gəlir daha axı tərəfdə. Özüm yaxşı eşidirsiniz mənim. Çox gözəl. İlk olaraq mən Hans Broy şirkəti barədə sizə bir qısa təqdimat göstərmək istəyirəm. Bundan sonra daha çox belə deyək, texnik məsələlərdən bizim ibarəçi mexanizmlərdən bəhs edəcək. Hans Broy şirkəti Almaniyanın ən gözəl bölgəsi olan Şvarsvat deyilən Qara Meşə dediyimiz bir bölgədə, bir regionda 1901-ci ildə əsası qoyulub. Şirkətin qurucusu Hans Broye şirkətin adına elə özünün ad və familiyasına uyğun təsis edib. Şəkildə solda şirkətin ilk fabrikasını görürsünüz. Sağ tərəfdə isə ilk işçilərdir. Gördüyünüz kimi artıq 121 ildir bu şirkətin təsisatının üstündə vaxt keçir, amma 121 il ərzində şirkət bugünkü gündə də həmin Hans Broy ailəsinə məxsus olmaqda davam edir. Yəni 120 ildir ki, eyni ailənin belə deyək, mülkiyyətidir, eyni ailəyə məxsusdur. Və bu keçən 120 il ərzində bizim artıq çox böyük təsisatlarımız meydana gəlir. Yəni bugünkü gündə 5 mövcud fabrikamız var ki, bunların ikisi də Almaniya ərazisində yerləşir. Bir-birinə çox yaxın olan Şırtax və Ofenburg şəhərlərində. Şirkət nəinki Almaniya, həmçinin dünya çapında kifayət qədər nüfuza malik böyük bir şirkətdir. 2019-cu il məlumatlarına əsasən şirkətdə 4711 nəfər işçi işləyirdi ki, bunun da 2964 nəfəri elə Almaniyada, fabrikada, logistika mərkəzində və s. 2700 nəfər isə bizim kimi bütün dünya üzrə filiallarda, satış ofislərində, logistika mərkəzlərində və s. fəaliyyət göstərir. 2019-cu ildə şirkətin ümumi dövriyyəsi 1,1 milyard avro təşkil etmişdir. Əgər dünyada Hans Broy'a baxmaq istəsək, bizi 33 filial, 22 satış ofisi təmsil edir ki, bu da ümumi götürəndə 146 ölkədə ticarət mənasında gəlmişdir. Bayaq da qeyd elədiyim kimi, Hans Broy şirkəti bugünkü gündə də Broy ailəsinə məxsusdur. Sağda siz gördüyünüz şəxs Klaus Broy, Hansın sonuncu, 5-ci oğludur ki, bugünkü gündə şirkət səhmləri ona məxsusdur. Soldakı isə təbii ki, onun oğlanlarıdır ki, yəni,
bu da onu sübut edir ki, bu aile ənənəsi hələ uzun illər davam edəcək. Biz ənənələr deyəndə, dəyərlər deyəndə nəyi nəzərdə tuturuq? Təbii ki, ilk olaraq innovasiya. Siz artık sola deyir, sola doğru çevirirsiniz. Bu daha çok restoranlar için bunu olur. Çünkü adam restoranda geldi, girip 5 saniye 50 yıl açtı. Tez açtı suyu, 50 yıldır geldi. İçti su oradan hani kranta gelmeye müsbet elemedi. Ama ne oldu? Artık zafi tercih aldı. Kazanxana işe düştü, elektrik sərfiyyatı, gaz sərfiyyatı. Yani bütün bunların karşısına almak için böyle bir məhsul təqdim edirik. Ondan sonra sizin Hazırbay Bayrağı'nın ağlamakınız da çoxaldı. Eğer bununla bağlı hansısa bir sualınız varsa, ben sizi eşitmek istedim. Sağ olun, Eken. Sağ olun. Azər Vəliyev. Ömürlüm, mən bir əksər iştirakçılardan başqa, bunlar çox yuman kalma burada montajçılardır əksəriyyətə, mən istifadəçiləri təmsil edirəm. Uzun müddətdir, Hans Groy'dan istifadə edirik. Və hər bir evdə olduğu kimi bu məhsulların qorunması məsələsi, məsələn, bizim ailədə çox aktualdır. Xanımlar bilmirəm bilərəkdən və bilməməkdən onları bizim bu sərf etdiyimiz güc və s. Rəğmən qulub eləməyə biraz əziyyət çəkirlər. Və bunun qulub vasitələri var idi bir məlumat. İstəyər qalar. Və onun nəyə görə bu geniş alınmış satış mərkəzlərində, hansısa bir alış-veriş mərkəzlərində təqdim olunmadı. Yəni, qulub vasitələri bunun necə əldə oluna bilər və bunun istifadə təlimatları var. Aydın, çok sağ olun, teşekkür ederim. Hem gözlerinden hem de çok aktual bir sualıydı. İstifade tövsiye olunandan çok ben neler tövsiye olunur, birinci ondan danışmak istedim. Başta bir de onun gibi kimi, hanımlar kimyevi maddelerden istifadeye çok üstünlüğü verirler ki, ciddiyiz, karşılaşırız gündelik hayatımızda. Bazen böyle zannediyorlar ki, Alman malıdır, Japon malıdır, demeli bu ömürlük malıdır. Xeyr, hər bir malın mütəmadi qulluq olunma forması olmalıdır. Yəni, tamam, biz bunu aldıq, qoyduq hamam otağına, amma hamam otağı çox rütubətli, çox yüksək nəmişli bir bölgədir. Təbii ki, mütəmadi olaraq hər istifadədən sonra həftədə bir, məlum, 3 gündən bir bu üzərindəki məkəsinizə, bayaq dediyim kimi, bu silikon təmizlənsə, çox çətin bir proses dövrdə istifadə qədər gəlmək istəyir. Yani bu prosesler olsa geç. Üstünde duş yası filtre şekli olan maddeler var. Mesela onlardan istifade etseler, onlar onun çünkü kimyavi terkibinde kimyavi maddeler yoktu diye. Onun temizlemeyi olar. Şahsen ben özüm marketlerde satılır. Almanya istihsallı. Adı Frosch dedir. Frosch. Kurbağa şekli var üstünde. Hans Grohe, bazıların üstünde qıraqdan Hans Grohe tövsiyə edir. Yani Hans Grohe'nin testinden geçmiş bir maddədir. Ondan istifadə etsələr, heç bir problem olmayacaq. Və mən indi sizdən hamınıza da xahiş edirəm ki, siz Hans Grohe məhsullarını hansısa mənzillərdə quraşdıranda... Xarici İşlər Nazirində? Вот этот удлинитель. Да, это удлинитель. Это сейчас расход. Мне две штуки нужно будет. Это удлинитель, а есть еще укоротитель, адаптер другой. Здесь нет его? Это оставим на потом, так, да, решили. Потому что неинтересно будет, да, людям, да. Хавса, сэмба. Салам пополам. Ильки. Вопрос, а куда грязную посуду? Оставляем на месте, да, я думаю, что. Ну что, Олсен? Все, башня, дверь закрыть.
Bahçe Mekanizmi. Burada bu su dağıtır olan yerini, çevirmesi sorun olan yerini, çevirme mütlak diyen yani bu şekilde biz uğraştırılırsa, şeklinde de görürsünüz. Su dağıtır olan istersen sağ var. Bu şekilde teknik işler üzere menajerimiz, Kerbolga'ya yakınlaşa, suallarınızı bir başa vurup bağlayarsınız ki, laf belki yine cevaplandırabilsin. Diğer mekanizmimiz divara montaj olunan vanna ve kabin su barıştırıcıları için divar içi mekanizm. Əsas o qara membran var ya, hamısı çıxardıb tullayır, ondan istifadə eləmək lazımdır. Hər yerdə qoyuram onun üstünə, kafişik tullayır. Sən də o qara membranı tullayırsan. Su, isti su sağdan gəlsə o qapağı istifadə edə bilməyəcəksiniz. Bu birinci qayda. Ona görə mütləq isti su sol tərəfdən gəlməlidir. Ümumiyyətlə, bütün bizim divar içi mexanizmlərdə isti su soldan gəlməlidir. Bu birinci qayda. İkinci qayda da bunun dərinliyini, divar içində dərinliyini eləməlisiniz ki, nəticədə kafil oturanda buradakı göstərmək ağ xəttin üstündə otursun. Əsas budur. Bundan kənar olsa, ya biraz dibdə, biraz çox çıxsa, ya biraz az olsa, qapaq normal oturmayacaq. Hansıda şirkəti bunu nəzərə alaraq, başa düşür ki, indi səhv ola bilər, hansısa ayrı problemlər ola bilər. Bizim belə işlər üçün bilərsiniz, elə bir şeylər, hadisələr olur ki, uğraşdırırlar, qapaq oturmur. Ya iBox daha dərindədir, ya iBox biraz çoxdan çölə çıxır, qapaq oturmur. Bunun üçün hansıda oyunun adaptorları var. Dərində oturanda, biraz dərinə qoyulursa, bunu əlavə edirlər mexanizm altına ayaqlı qoyuruq, sonra qapağı mexanizmə qoyuruq. Eyni zamanda da çöldə qalanda, indi burada yoxdur, bizim xalqamız var. Belə hər modelə uyğun olaraq, eyni bunun 1 cm, yəni ki, 1-2 cm arasında əlavə bir xalqadır, bunun altına vurulur və qapaq biraz qalın olsa da, amma normal oturur yerdə. Yəni bunu eləmək olar, amma əslində əlbəttə ki, əsas məsələ odur ki, hesabı ilə götürmək lazımdır ki, kafir nəticədə bu xəttin üstündə olursun. İki dənə əsas qaydadır. Digər şeylərdə fərq yoxdur. Bunun hamısı eyni zamanda girişdə, çıxışda ola bilər. Yəni, heç bir fərq yoxdur necə qulaşdırılacaqsa, fıratma olur necə istəyirsiniz. Urun düzgün olmalıdır və mən dediyim qaydalar. Həmin aqoqsa urun gələn idarə etmə tariflərinə diqqət edirək, şəkildən də gördüyümüz kimi həm forma olaraq, həm funksionallıq olaraq, həm rəng olaraq, yəni çox müxtəlif kompüterlər mövcuddur. Dəyişik rejimlərdə seçə bilərik. Misal üçün, burada 3 idarə etmə funksiyası göstərilir. Hə? Deyək ki, bir əl quşu ola bilər və 2 jetli, 2 uşaqlığına malik təpə quşu ola bilər. Burada termostatik, burada gördüyünüz kimi, əl duşu, təpə duşu, temperatur tənzimləyicisi və əl duşu üçün maskı. Sadəcə termostatik qarışdırıcı ola bilər ki, bir palajinə qoymuşuz, misal üçün, sadəcə əl duşu. Nə zaman duş verirsən?
dərəcədə var. Belə deyim də. Belə deyim də sizə. Bu dörd tərəfi də həm çıxış, həm giriş ola bilər və fərqi yoxdur. Sülh haradan gələcək arkadaşlar? Heç bir fərqi yoxdur. Sizin işinizə görə eləmək. Ola bilər ki, təqdimə qoyumuzu bir yana yuxarıdan uçurursunuz. Aşağıdan aparıb yuxarı salmayacaqsınız. Yuxarıdan. Yox, əl duşu var, aşağıdan salmayacaq. Heç bir fərqi yoxdur. Nə tərəfisi işinizə necə rahatsa, elə deyirsiniz. Əsas yerə dediyim kimi, istəyirsiniz o fərqisiniz. Əsas olur. Haradan çıxır, hara gelir, o fərqi. Dörd çıxış var, hə? Buyurun. Yox, bu iBox'da. Bəli, bəli. Tam ki, o iBox'da müştəri üçün mənə həm təpə duşlu, həm əl duşlu, həm də ki, banlarını doldurmaqsın, cəhbəsini doldurmaqsın. Hər anda bir güvey olsun. Bu halı deyil. Deməli, orada iki çıxış var. İki yol var. Birincisi, daha sadə və büdcəyə görə daha ucuz. İki dənə iBox'dan istifadə edirsiniz. Deməli, necə? Bir iBox'a isti su girdi, çıxdı. İsti soyuq su girdi. Üstündə bir dənə var. Buradan su, artıq burada qarışdırılmış su, bu ilə tənzimlənmiş də şey, dərəcəsi. Qalxır yuxarıdakı iBox'a. Oradan da artıq üç dənə yerə fayda edə bilərsən. Artıq bir dənə giriş olur orada, birini giriş deyə istifadə edirsən. İki dənə, üç dənə şeyi də borunu çəkirsən, ara istəyirsən. Bu, deməli, iki dənə iBox olur, iki dənə qapaq. Bir qapaq olur belə, suyu təmizləmək üçün. Bir dənə də qapaq olur, bizə tutaq ki, düyməli qapaq var, üç dənə düymək. Bastın hər düşünə getdi, bastın yuxarı düşünə getdi, bastın o vanna dolduğunu. Bu, biraz sadə və iki dənə iBox, iki dənə qapaq qoymaqdan həll edilir. Ya da biraz baxalı, daha gözəl, daha müasir bir sistemdir. Belə bir şey qoysam, burada 5 çıxışa qədər istifadə edir. 2-dən 5-ə qədər. Yəni siz istəsəz hətta 5 yerə soru edirək. O qalsın, başqasını verəcək. Özün səhvələyimiz ədəmizdə. Kərmov eləkdir. Sumbar kərmə eləmişim. Çox sağ olun, təşəkkür edirik. Xeyirli olsun. Siz əyləşin, çox sağ olun. Siz təqdiminizə ələdə olunca? Santeyn qurbu üzvü, həm də Santeyn montajçı Rəhmov tərəf. Təbrik edirik, xeyirli olsun. Sağ olun. Ələdəm olun. Fox Universalın üstünlüyü nədədir? Hər bir tərəfdən giriş çıxış qoyulur. Yaxınlaşın, yaxınlaşın. Hamısı bizimkilərdir. Hələ, sağ olun. Buyurun, özünüzü təqdim edin. Yox, xələ, belə deyirəm. Cavabını desin, sonra təqdim edin. Salih gəlməz. iBox'un özəlliyi olmalı ki, hər bir başlığı idarətmə paneli. İdarətmə paneli bir yerləşir. Universal. Teşekkür ederim. Teşekkür ederim. Sağ olun. Növbette hediyemiz. Bir bizdə bir də Almanlarda dediyimiz bir açorka. Həqiqətən çox gözəldir. Həqiqətən zəhmət olmasa. Aysın. Magnet başlığı var, yəni rahat şəkildə siz, belə deyək, başlıqları dəyişə bilərsiniz. Və burada ən gözəl tərəfi odur ki, burada elə hazır şistigranik hissələri də var müxtəlif ölçülərdə. Bir də başqa işimizə rahatlaşdıran tərəfi, siz bunu xüsusi ayrılmış slotlara yerləşdirirsiniz hər birini. Biri başında qalmaq şərti ilə və bağlayırsınız. Yəni daşımağı da çox rahatdır. Mən eşitmədim zarafatı, amma bunu kim udacaq görəsən? Dedi, gəlim gözüm. Mən cavabları buradan görürəm. Ona görə. Burası zəbis. Neçə şutki bu? Asmodur, neçəncə?
53 kimdedir buradan 53? Sen daha bestsin. O 52 diyen oldu orada. 52. 68 yıl. 68 duş vaziyetinin değişmesiydi. 28. Asma duş. Asma duş. Asma duş. Neçenci ilde? 28. Daha aşağı kimleri? Bir kardeş dörtte dörtte gelin. Yatınlar. Eşittir hocam. 53 dedik 4 defa olmadı. 1950'den sonra oldu. Allah şükür. Göstereyim sonra gelirler. Bize kaliş su lazım diye. Hamu böyle startta duruyor. Absolut brand olarak Cemcil'de teşkil oldu. 98 yok, değil mi? Üçüncü yılda. 2000 değil, 94. 93. 93. Çok sağ olun Eşan. Tebrik edildik. Teşekkür olsun. Sağ olun. Buradaki asıncı hediyeli dikkatli olun. Çok asansı oldu. Kim siz cevap etse hediye onundur. Ayboks'un içerisinde bir kira olur. Kim yaptı? Kim sen birinci. Siz dediniz birinci. Özür istem yani o yoldaş demişti birinci. Gelmişsiniz. Teklimi yapacağız. Şener İbrahim. Santerim Uygun İşçilerisi. 2001. Olsun İbrahim ve tebrik edeyim. Uğurlar. Çok sağ olun. Onu da diyeyim ki bizim iki tane de eğine hediyemiz kaldı. Bir tane terazi, bir tane şey atkırtka. Instagram'da bizim büyük tedbirlerden şekil paylaşımların arasında müəyyən mexanizmlər var da, elə sualsız özü seçəcək. İki nəfərə biz sonra video ilə göstərəcəyik kim qalib gəldi və o adamlara biz özümüz o hədiyyələri gətirib təqdim eləyəcəyik. Odur ki, çəkil şəkilləri paylaşın, nə qədər çox paylaşırsınız, o qədər şansınız daha çox. Paylaşın və dediyimiz kimi bizim səhifəmiz təqdim. Hazırlayıq, altdan xə, Azərbaycan. Yəni, bizə həb olunanları biz görürük və onların arasından belə deyək, bu bateriya oynanılacaq. Kimin sual var? Bəli. Kimin sual var? Kimin sual var? Bir qardaş oldu. Yok yok. Arkada. Sizin. Sizin. Mən təşrif edərdim ki, bu ifadəçi ayboxlar gələndə alışda içərisində bunun rezba kreyləri də olsun ki, öz rezba kreyindən istifadə olunsun ki, samas üçün buraxmaqla belə bir problemlər yaratmasın. Əslində, çox sağ olun. Biz belə təklifləri yığırıq. Yəni, bizim şirkətin belə bir faydası var. İçərdəki bazardan təkliflər yığılır Almanya'da. Sonra onlara baxılır və hansı ki görürlər ki
her yerden eyni sual gəlir. Yani, her yerden eyni təklif gəlir, onu həyata keçirdirlər. Bu təklifi də biz əlavə edəcəyik bizdən gələn təkliflərə. Çox sağ olun və inanıram ki, belə təkliflər çox tərəfdən, çox dövlətdən gələcək və nəhayət qurumuna gələcək. Çox sağ olun. Siz sağ olun. Mənim sualım var. Hans Grohe ətraf mühitin qorunması üçün nə edir? Yaxşı sual. Belə qəfildən verdim sualı. Bir azərbaycanlı olaraq təəccübləndim. Əslində Hans Grohe şirkətinin ətraf mühiti qorunmaq prinsipləri haradasa, yəqin ki, 20 ildir bu prinsiplərə başlıqlar riayət edilmə. Əsas prinsipləri tutaq ki, bizim fabrikalar, Almanya'daki fabrikaların enerjisi, bir fabrika var ki 180% enerjini güneş gün ışığından alır. Bütün fabrikanın üstü o güneş panelleridir ve zavod demek olar ki 80% enerjini oradan alır. Bizim bir ofisimiz var öyle Almanya'nın özünde Offenburg şehrinde 100% enerjini gün ışığından alır. Yani hiç ümumiyyətlə qıraqdan enerji alır. Sonra daimi olarak Hans Grohe şirkəti bilirsiniz Almanya'da yerleşir ve bu fabrika ister istemez fabrikada nəsə tullantıları var, nəsə hansı bir bununla bağlı problemleri var. Ama bizim fabrika çayın üstünde yerleşir ve daimi olarak o çayın çaydaki suyun keyfiyyətini yoxlayırlar ki, görev biz bu suya nəsə ziyan verir yoksa yok. Ve sübutlardan biri oldu ki, o çayda bizim fabrika durduğu çay, üstünde durduğu çayda farel bağlıdır. Yani o demektir ki farel bağlayabilirsiniz ya, o bir su çüklü olsa itir onu. O çayda hələ də farel bağlığı var. Yani bu bizim prinsiplar, ümumiyyətlə elə prinsiplar çoxdur. Biz özümüz yayda burada ağac əkmişdik. Dünyada belə işlərlə məşğuldurlar. Almanya şirkəti olduğumuza görə və yüzdən çox dövlətdə işlədiyimizə görə bu bizim əsas prinsiplərdən biri. Çox şükür. Bəs su? Fabrikaya, ha? Suyun ekonomiyası. Suyun ekonomiyasından da bizim bilirsiniz də bu sular bizim aeratorlarımız var. Buradakı bilmem ona deyirlər Azərbaycan aerator deyirlər. Aerator. Aerator deyirlər. Biz aerator deyirik. Bu aerator'lar suyu qənaət eləmək üçündür. Əsas məsələlərdən biri. Bizim spesifiklərimiz ne kadar? 9 litre su verirlər dəqiqədə, 7 litre su verirlər dəqiqədə. Ama elə spesifiklər var ki, elə aeratorlar var ki, onu dəyişərək qiyməti dəyişən, yəni almalar onu eləyir. Onu suyu 3 litre, dəqiqədə 3 litre salmalar. Və bu deyil demək deyir ki, sən hələ uyandı onu hiss edirsən. Sən hələ uyandı onu hiss eləmirsən, yəni biz uyandı onu hiss eləmirsən. Sonra görə ki, o ne eləyir? Suya daha çox hava qatır. Sən hiss eləmirsən, sən əməlli başlar üzücüsün, amma 7 litrin yerində ya 9 litrin yerində 3 litre su verir. Yəni bu bizim belə aeratorlarımız var, əlavə olaraq sipariş olur əslində, amma nə bilim 50 sentdir, bir yer, 2 manatdır, bizə belə qiyməti var. Atellərdə biz onu veririk. Atellər onu tələb eləyir bizdən ki, bizə lazımdır, 200 dağlı bir ateldə olar, tələb eləyir, biz veririk. Belə, bu da ətraf mühitin qorunması. Kimisə, yenə sual var. Hamınızı salamlayıram. Mənim heç bir sualım yoxdur, sadəcə olaraq bir fikrim var. Yəqin ki, bütün ustalar da mənim fikrimdən razı olurlar. Ustaların çoxdandır gözlədiyi belə bir mərdanı ortamda təşkil etdiyiniz təbii üçün sizə təşəkkürümüzü bildiririk. Çoxdan da gözləyirdi ustalar, inşallah ki, davamlı olur. Təşəkkür edirik, Hans Grohe, əziyyət çəkənlər. Çox sağ olun. Bizim planımız odur ki, inşallah, rübdə bir dəfə biz belə müxtəlif mövzularla bağlı görüşək. Bu dəfə danışdığımız yoxdur. Yəni, bari bir mövzu ilə danışmaq olsun. Soru-sual indi biraz bir-birimizi daha yaxşı tanıyandan sonra əminəm ki, sualların sayı da artacaq. Artıq biləcəksiniz ki, orada Hans Grohe ilə görüşlər, hansısa sual bəlkə də var idi, yadınızdan çıxıb işləyəndə. O sualları gətirəcəksiniz. Daha belə də interaktiv bir şey olsun. Sorğu-sual olsun, müzakirə olsun, fikir bölüşməsi olsun. Rübdə bir dəfə inşallah bizim planımızda var. Çox sağ olun. Bir də qeyd etdiyiniz kimi ki, hər kəsin çox gözlədiyi bir tədbir idi.
Təbii ki, bu tədbirin təşkil olunmasında bir nəfərin əziyyəti hamımızdan çox olur. Bu da hər kəsin sevimlisi bir fəaliyyətdir. Mən ona da öz adımızdan təşəkkür eləmək istəyirəm və ona xüsusi bir hədiyəmiz də var ki, çox sağ olun, təşəkkürlər. İnşallah, əməkdaş olunuz bizim üçün. İnşallah. Bu tədbir bizim fikrimiz. Tək bizim də özümüzü burada göstərmək üçün deyil. Bizim məqsədlərdən biri bu, hansı da ben bilirəm ki, burada əksər insanlar bizim malları tanıyır, quraşdırmasında da problemlər yoxdur. Bizim əsas məqsədlərimizin biri odur ki, biz siz demişkən, bu bazarı formalaşdırmağa kömək edirik. Ki insanlar birinci söz dəyərlərini bilsinlər. Və dəyərini bilmək üçün də sən birinci növbədə biliyin olmalıdır. Yəni sən biliyin olandan sonra, mən dəqiq bilirəm ki, bu orta uşaqlara demişdim ki, Almaniyadakı santexniklar mənim Almaniyadakı müdürümdən çox pulaqlar. Adam satış müdürüdür, böyük bir şirkətdə. O da ekranlardan sonra. Ona görə ki, bu adamlar özlərinə güvənirlər, biliklərinə, instrumentlərinə, məhsulları biliyinə, quraşdırmasına. Əməli başda yəni işləyirlər, bazar da formalaşır. Və həmin santexniklar Hansgrohe kimi şirkətə tələb edirlər. Hansgrohe şirkəti santexniklərin sözlərinə qulaq asır. Ona görə ki, bilirlər ki, bu adamlar hansısa bir müştəriyə bizim çatdırası bir kanalımızla, bizim sözlərimizi, məhsullarımızı əməlli başda təsir edir. Santexniklər Almaniyada çox böyük çox böyük qüvvədir. Və bizim də arzumuz odur ki, Azərbaycanda santexniklər o səviyyəyə çatsın və qruplaşsın, artırsın biliklərini və biz ona dəstək olur. Bu tədbir o dəstəklərdən biridir. Biz istəyirik ki, sizin bilikləriniz artsın. Nə isə bilməniz müna yalnızda qaldı. Sabah Vitaliyə deyəcəyiz ki, Fuatdan soruşun ki, o sual var belə, niyəyik? Biz gələcəyik, baxacaq, sizə kömək edəcəyik. Bilmədiyi şeyi biz sizə göstərəcəyik. Siz bizə hansısa problemləri göstərəcəyik. Bazar belə formalaşır. Və mən əminəm ki, bu tədbirlər yavaş-yavaş bu bazarı formalaşdıracaq. Şəxsən olur da biz mənzillərə gedirik, müştərilərlə məsəl üçün işləyirik də, daimi olaraq müştərilərlə işləyirik. Mən artıq neçə vaxtı bəzi məhsullar var ki, bazarda olan məhsulların bugünkü gündə İtaliya ilə bərabər onu çatdırmaq istəyirəm ki, yəni bugünkü gündə deməyim olur ki, düzgün marqiyası çəkir. Biz də istəmərik ki, kimlərsə ziyanlıq çəksin. Amma istəyərik ki, bizim gördüyümüz üçün işlər zövq qalsınlar. Yəni, standan sonra istəmərik ki, kimsə bizim aklımıza artıq kürsürmüşsün. Və ya bu gedir, baxırıq ki, bu üçün bir işli hər hansı bir telefon şəkəsimizə yarabıdır. Elə bir məzəyət yaradır. Buyurun, buyurun. İlgar, demək, müştəriyə mən sualım budur ki, müştəridə də bax, necə təqdim edeyim ki, Türkiyədə bax, bu formada belə modellər var və necə təqdim edeyim ki, mən əsas nəyə bildirim ki, mən bu daha üstünlüyü, mən laf üstünlüyü, düz deyil, siz dediniz, sağaldınız. Amma eyni şey Türkiyədə var. Belə deyə bilərəm ki, məsəl üçün, yəni nisbətən bu yaxşıdır, amma daha bir orijinal bir nəsə deyilməlidir. Mən deyim də, sual əslində çətin sual var. Mən sizə belə bir sual verim. Yəni, adama deyirsən ki, bu hansı roldur? Deyir ki, spesifikdə açırsan su gəlir. Normal bir şeydir, cavabdır. Sonra deyirsən ki, sən nə maşa sürürsən? Deyir ki, deməm, Toyota. Sən niyə topaş alırsan? Maşındır da, pedalı basırsan gedir. Ruldur da, fırlattın, sağa getdin, sola fırlattın, getdin. Sonra torbuzdur, skitaforda deyana bilirsən maşından, deyir deyana bilirsən. Niyə Mercedes alırsan? Çünki adi, çox belə bəlkə də gözə görsənməyən üstünlüklər var. Onu elə bilə asan deyil, başa salmaq. Krantı açmaqda belə, Mercedes-in rolu fırlatmaqla, topaşın rolu fırlatmaq fərqli bir şeydir. Yəni, hiss olunur. Bunu da siz götürün, elə burada biz gələn dəfə belə tədbir olanda eksperiment edə bilərik. Bir dənə Çin malı gətirərik, bir dənə Türk malı gətirərik, yaxşı Türk malı, bir dənə də Alman malı. Hansgrohe şirkəti hər bir məhsulun arxasında durur. Qarantiya qardır, o da üçün. Amma servisi ayrı. Dərhal servisini kömək eləmək, dərhal bu qeyfət hissələri sifariş etmək, silahda olmalıdır.
Yani civarlık eləməmək, yani yox da böyle bir belə deyir, belə deyirsən, almalısan bunu, almalısan. Haradansa şeyler de var, yani biz karşılıklı bir addımlar deyirik. Yani 5 ildir, 6 il keçir, bir şey eləməyəcək deyir. Amma heç bir şirkət, mən əminəm ki, heç bir şirkət Azərbaycanda, dünyanın deyil, Azərbaycanda öz məhsulun arasında hazır o ikini deyəm. Salam. Mən plantaşlı deyiləm, mən meymaram. Mən sözüm nədir? Bizim məlumatımız yoxdur sizin çeşidləriniz barədə. Yəni biz əslində plantaşlılardan qabaq işləyirik layihədir. Daha sonra plantaşlılardır. Biz layihədə işləyirik, məsələn sizə, mən arada gelib düşəndə görürəm. Divar trapları var, nə bilim, sıvaq altı patronlar var, duş üçün. Amma onların nə montajı barəsində, nə texniki göstəriciləri barədə heç bir məlumatınız yoxdur. Sizin belə deyək, stokda və gətirə biləcəyiniz mallar barəsində ümumiyyətlə məlumatınız yoxdur. Sizin şirkət nə cür ki, o sintetiklərin dizaynına pul xərcləyir, onun üçün xərcləyir ki, biz onu işlədək dizaynlarımız. Bizdə onların 3D modelləri yoxdur. Və qardaş deyək ki, biz onu üzə tərifləyirik. O bizim işimizdir. Biz onu dizaynda tətbiq eləməliyik ki, müştəri desin ki, bax, məhz bunu istəyirəm. Mən götürürəm internetdən 3D model yükləyirəm, qoyuram ora, müştəri deyir ki, mən bunu istəyirəm. Deyirəm, bu yoxdur bizdə, başqasıdır. Nə problem? Mən sizdən xahişim odur ki, siz yeni mallar gətirilənlə təqdimatlar keçirəsiniz. Bizi 3D modellərlə təmin edəsiniz ki, bizdə işimiz rahat gəlir. Çox sağ olun. Sizin bizim məhsullar haqqında məlumatınız yoxdursa, o bizim səhvimizdir, bizim problemimizdir. Siz düzdürsünüz. Biz onu eləməliyik, siz bilməlisiniz. Bunu biz sizinlə bunu həll edəcəyik. Ülvi sizlə görüşəcək. Bizim xatalarımız